Kalbinizi salamlayıram. Bugün sizler için yeni bir kutu açacağım. Türkiye'den yeni gelen mallar açılır ve hamımızı gözlüyoruz. Boycumda bu arada təqdim edim neler gelip izleyin. Çok güzel seçimler almışıq. Son koleksiya Türkiye'den hazırlandı, geldi boycuma ve bu güzellikleri bize size təqdim etmek düşer. Baxaq ki neler gelip birlikte izleyek. Demeli almışıq. Donlar hamısı 42-53 aralığındadır. Belə bir gənc qrupa aid cavan xanımlar üçün çox qəşəng donlar gəlib. Pambıq safari stilində, stretch materialda belə bir əla don gəlib. Bej maloçlu rəngdə, kantlar bej, fonu isə süd bəyazı belə bir gözəl donumuz gəlib 42-50 ölçü aralığında. Daha sonra növbəti modelə keçid alırıq. Modelimiz baxaq nə olacaq, birlikdə izləyək. Hə, belə bir super, həqiqətən də super bir dəstə aldıq. Prada stilindədir. Elə bilin ki, elə Prada'nı izləyirsiniz. Gözəl bir ansambl olacaq. Dəbdədir. Yeni mövsümdə bu tərs geyimlər. Belə brand üslubda. Tixi rozqış deyilir, sakit zənginlik. Bax, belə bir ətək, zövqlü paçka formasında setka ətəkdir. Və üzərində də, gəlin burada göstərim sizə, baxın, üzərində də belə bir pencək dəst şəklində dəstdir. 42-52 ölçü aralığında zövqlü kilolular üçün, dəbli, böyük ölçülü xanımlar üçün belə bir gözəllik gəlib. Ölçü bel rezin olduğu için hatta 56'ya da gelecek yeteği. Güzel bir seçimdir. Brand üslubdadır. Daha sonra size növbəti model açım. İzləyin. Deməli, bu libasımız orta yaş grupa aiddir. Olub bitib yenə gəlib. Baxaq nə ölçülərlə gəlib bu dəfə 56 bəli. 50-60 ölçü aralığında bizim gözəl sevilən libasımız var ki, sadə, amma belə deyərdim ki, xanımlar tərəfindən çox sevilən bir formada hazırlanan libasdır. Kətandı, ax-qara printdə, baxın, qol kənarında vışıfqa işləmək, yaxada zamok, zamokun kənarlarında belə bir sədəf qaşlarla. Böyük ölçülər üçün ideal seçimdir, hansı ki ölçüsünü tapa bilməyən xanımlarımız çoxdur. 50-60 bədən aralığı giyən xanımlar üçün çox yaxşı səhərin bir yay paltarıdır. Daha sonra növbəti modelə keçid alırıq. Baxaq bu nədir? Kofta, kətandan koftadır xanımlar. Bax, belə bir qəşəng tək kofta aldıq. Hansı ki bütün yayı istənilən rəng şalvarlarla, bej, ağ, maloçunu rəng şalvarlarla giyinməyə çox yaxşı sadə, belə bir şıq, qəşəng bir koftadır. Kətan sərin material, qəşəng modeldir. Ölçü də 42-dən 50-yə qədərdir. Daha sonra sizə dəst açacağım. Üçlü bir dəst açıram. Yeni kolleksiya, yeni gözəlliklər. Material, pambıq materialdır, sərin şalvarla üçlü dəstdir. Deməli, bu üstüdür. Dvoykası, altdan kofta, qollu belə bir koftası var. Pambıq, bambuk, nakitka, qara zolağla belə bir gözəl xanım xatın orta yaş qrupa gözəl seçim olacaq. Sərindirlər xanımlar, çox hədsiz sərin, yüngül materiallara bu dəfə daha çox önəm vermişik ki, model gözəl ola bilər, amma belə deyərdim ki, narahat ola bilər. Amma düşünürük ki, modellərimiz həm gözəl, eyni zamanda da rahatlıq bəxş edir. Çünki materiallar çox xoşdur. Yüngül, sərin, belə batis, pambıq, salfetka, nazik, belə bir qəşəng kostyumlardır. Bu da kəməridir. Kəməri təbii ki, önü düyməsiz, zamoqsuz olduğu üçün önünü kəmərlə təmizləyə bilərsiniz, istifadə edə bilərsiniz. 42-52 ölçü aralığında gözəl bir seçimdir. Daha sonra yenə də bir brand üslubda, elə bilin ki, bir Dior Hermes stilində bir don açıram sizin üçün.
Rəngi də xoşdur, modeli də xoşdur. Ölçülər 42-52 ölçü aralığındadır. Baxın, natural kətanın elə öz rəngi. Bej, xoş bej. Belə bir 3 polo yaxa. Gördüyünüz kimi 5 düymə yaxalıq. Qolda belə bir fərqli applikasiya. Çox qəşən paltardır, çox hədsiz materialdakı təbii natural kətan. Sərin, gözəl parça. Bax belə. 42-52 ölçü aralığındadır. Daha sonra sizin üçün super bir dəst açacağım. Çox qəşən bir dəstimiz gəlib. Bəyənəcəksiniz, bilirəm. Çünki özüm də çox bəyəndim Türkiyədə bu dəsti. Rəngi, özü, materialı, modeli. Yəni, hamısı tam biz deyəndi, biz istəyəndi xanımlar. 42-dən 52-yə qədər, 42-dən 48-50 ölçü aralığına qədər bir dəstdir. Baxaq nədir? Belə bir kətandan, brizovi, yarpaq printləri ilə bəzənmiş Chloe stilində kostyumdur, brend üslubda. Kəməri də özünə yaraşıq verir. Kəmər-kəmər şalvarın üstündə tənzimlənir. Və yaxud önünü açaraq içində köynək giyib kəməri taxa bilərsiniz. Palazzo formada şalvardır. Baxın, bu forma enli, çox qəşəng malı var. Materialı kətanın varionlu, baxın belə bişmiş kətandır. Fərqli bir parçadır. Brizovi üstündə mint brizovi belə bir lepka güllərlə dəst kimi də baxın belə görünəcək. Çox qəşəng dəstdir. 42-dən 52-yə qədər super kostyumdur. Gəldi ölçülərlə. Kəməri də aksesuar olaraq üstündə təqdim olunur. İstifadə edə bilərsiniz pencəyə və şalvara. Daha sonra sizin üçün nə açım? Nə açım? Sizin üçün şalvarlar açım. Ən yaxşısı. Çünki özüm bəyəndiyim şalvarlarımız da bizim favori, butikin favori modelləridir. Kətan, enli şalvarlar. Qırışır təbii ki, kətan, bilirsiniz, qutudan açılıbsa, daha da qırışıq gəlib. 42-dən 52-yə qədər bel rezin, çox əla kətanlandı xanımlar, natural kətandı, 1% qatqısı yoxdur, 100% təbii kətandı. Bej rəng 42-dən 52-yə qədər üstlər var zövqlü cürbəcür, bunlara bizdə növbəti günlərdə kombinlər çalışacağım, paylaşım izləyərsiniz. Hələ tək detalları açıb özümüzdə tanış oluruq sizinlə. Və ağı da gəldi, çox yaxşı şalvarlardır. 42-dən 52-yə qədər bel rezin, enli rezin, korset kimi şunurlu, boş, rahat şalvarlardır, natural parça kətanla. Təbii ki, kətan parçalar biraz qırışan olur. Bax belə. Daha sonra sizin üçün donlar açacağım. Özüm də çox bəyənirəm bu donları. Fransada bir marka var idi. Orada belə bu stil donlar vardı. Valeh olmuşdum, baxa-baxa qalmışdıq. Türkiyədə eyni tərzi tapdıq və ölçülərdə, böyük ölçülərdə yeni bir marka var, dünyada məşhur bir marka. Eyni onun stilində hazırlanıb. Orada elə bilin ki, markada dizayner belə iri, qızılı detallardan istifadə edir. Eyni stili Türkiyədə hazırlayıblar. Kəmər gördüyünüz kimi yeri var, istifadə oluna bilir burada. Safari stil plasiyadır, çox qəşəng bir paltardır. Material pambıqdır, streç. Belə pambıq streçdir, punto tikişlərləndir bütün. Safari plasiyadır 42-50 ölçü aralığında. İki rəng seçimi olmalıdır. İlk gördüyümüz bejdir. Bir də zeytun rənginə baxın. Zeytunu da çox gözəldir. Düşünürəm, gənc kilolu xanımlar üçün bundan gözəl, bundan özəl libas hələ ki çıxmayıb qutulardan. Çox gözəl bir libasdır. Baxın, da növbəti rəngidir. Növbəti rəngidə də yenə də kəmər. Siz buradan yeri var, kəmər taxa bilirsiniz. Safari stil, plaça xalat. 60-70-ci illər, retro vintage üslub. Hansı ki, çox-çox dəbdədir, rahat. Rahat bir libasdır. Qolları, yaxası, özü plaça gözəllikdir. 42-50 ölçü aralığındadır. Daha sonra sizin üçün nə açım, nə çıxardım. Sizin üçün qara bir gözəl libas çıxardacağım, baxın. Belə bir model aldıq. 42-dən 50-yə qədər ölçüləri var.
belə bir gözəlliyi bastı. Hansı ki pambıq modeldir. Bu olub bitib yenə gətirdik. Baxın. Belə bir sadə Tihros quş belə bir gözəl platyadır. Biraz A kəsimdir. Kim gördüyünüz kimi qalifeli xanımlarımız istifadə edirsə A kəsimi gözəl bir seçimdir. Və belə bir parçadan, öz materialından, pambıqdan kəməri var xəttin üstünü örtmək üçün. Belə bir yaxada belə işləmələr var. Düymə yarıya qədər gəlir. Molodyov stil, sport krasovkalarla, kedlərlə, yay üçün ağ hündür sarılı basanoşkalarla gündəliyə kokteylə giyinmək olar. Qara bir şıq libas hər zaman lazım olan forma. Daha sonra sizə göstərəcəm bayaq açdığım 50-60 bədən libasın 42-50-sini də gətirdi. Çünki təlabatlı bir modeldir. Kətan, sərin, belə bir klassik orta yaş xanımlar üçün də belə deyərdim, yaşlı nəsil üçün belə bir yaxşı paltardır. Sadə gündəlik hər yerə bazlığı giyinə bilər. İstəyər gündəlik giyinər, qonaqlıq giyinər, məclislik giyinər. Kokteyl paltardır hər yan üçün kətandan sərin materialda. 42-50 ölçü aralığında. Daha sonra sizin üçün şalvar çıxardacağım. Belə bir taş rəngi deyirlər türklər. Rəngi diqqətimi çəkib ki, maraqlı bir rəngi var. Nə bej deyil, nə boz deyil, krem deyil, taş rəngidir. Belə bir yaxşı pambıq şalvar almışıq. Stretch, likra, keyfiyyət super, yugi 5 il. 5 il yuyun giyin, rəngini dəyişməz, keyfiyyətini itirməz, dizi yeri çıxartmaz, pürçümlənməz. Bu marka Kali, bizdə sınaqdan keçmiş bir firmadır. Yüngül pambıq qəşəng streci də var. Daha sonra sizin üçün açım. Belə bir don açım. Sadə, qara, stilini bir libas axtarırsınızsa, bax elə həmin bu libas o libas ola bilər. Gündəlik, zövqlü, açıq, gözəl bir eynəklə, qara eynəklə, gözəl bir ayaqqabı sumkayla gündəlik obraz yarada bilərsiniz. Pambıq materialdadır. Saruçka üslubunda, köynəy formasında bel yığılır. Belin kənarında belə bir qəşəng dekor var. Ördüyünüz kimi arxada da, baxın, şunuruq təmzimlənir. İstəsəz bel yığa bilirsiniz. Şunuru da qaşlandı xanımlar, bax belə. Çox qəşəng paltardır. Sadə satin batist, yüngül qəşəng paltarda yığcam göstərən formada. Adamı yığan, arıq incə göstərən bir formadır. Daha sonra sizə qəşəng kostyum açacağım, hansı ki iki rəngi var. Hal-hazırda açıram çomlu seyni rəngini və bir də var xaki zeytun rəngi. Hal-hazırda çomlu seynisi açılır. Kətanlandı yenə dəstimiz. Ölçülər 42-50 ölçü olacaq. Hazırlayım, təqdim edim, izləyin və hər kəs bugün bizdədir. Gəlirlər alış-verişə. Hər zaman ən tez gələnlər istədiyini rahat tapa bilir. Bu da bizim belə bir gözəl dəstimizdir, xanımlar. Kətandır. Çox qəşəng, solidni kulturnu bir dəstdir yay üçün. Gündəlik kokteyl, elə belə bəzən deyir sizi, nə lazımdır soruşuruq. Deyirsiniz, heç elə belə. Bax, elə belə bir dəstdir ki, alıb bütün yayı gəzməyə, qonaqlığa, harasa bir dəvət aldınız gündəlik situasiyalarda giyindiniz. Bax, bu dəstdir. Bu yaxşı bir dəstdir. 42-50-52 ölçü aralığı ilə Basico keyfiyyətdə bir markadan izlədiniz. Xakisi növbəti qutuda çıxacaq. Daha sonra son olaraq bu qutuda özümün çox bəyəndiyim bir dəsti açıram sizin üçün. Özümün çox bəyəndiyim bir dəsti sizə təqdim edirəm ki, qeyri-adi və fərqli və ən önəmlisi heç yerdə olmayan fərqli çeşidlərdir. Podiumda təqdim olunur. Kokteylə də giyinmək olar, gündəliyə də giyinmək olar. Bunu da bax, bizim bir çox müştərilərimiz var ki, sıf onların tərzidir. Sadə və şıq, tixi rosqış belə deyərdim. Belə bir qəşəng kostyumdur ki, hətta bunu məclisə, banketə bir yaydı da, açıq hava məclislərinə də zövqlə giyinə bilərsiniz. Material yenə də təbii ki, nə olacaq? Pambıq kətan, batis parçadır, pambıq kətan. Super kostyumdur. Baxın, saruçka formasında yanda gedir, yığılır. Bir tərəfdə bronz gold işləmə var. Bura iri bronz gold bağlar əlavə oluna bilər, aksesuar əlavə oluna bilər.